Herkes hayatta bir sənət seçir. Bir peşəyə sahib olur. Vətənə öz gücü, öz istedadı müqabilində xidmət edir. Mənə də hayatta vətənimə, xalqıma xidmət üçün musiqi yaratmaq nəsib oldu. Musiqinin əsl yaradıcısı xalqdır. Musiqinin əbədi mənbəyi xalqın ürəyi, arzusu, həyat eşqi, coşqun zəhmət həvəsidir. Bu eşqi, bu həvəsi duymadan xalq musiqisinin qaynar geçməsindən içmədən bu xalqın ürəyinə yol tapmaq, onun doğma sənətkarı, evladı olmaq çətindir. Uzaq ölkələrə, xarici səfərlərim zamanı mən bizim musiqimizin əzəmətini, böyüklüyünü kənardan bir daha hiss etmişəm və zəngin, mənəviyyatlı, dərin hissiyatlı bir elin Azərbaycan xalqının oğlu olduğumla fəxr etmişəm. Doğma torpağın ruhu, onun ecazkar səsləri, bulaqlarımızdan axan sərinlik, bir də musiqinin sehirli dünyası. Belədir bizim Azərbaycanımız. İllər boyu qopuzla, sazla, tarla oxşayıblar onun boyunu. Bir ömür nəğməsi də Fikrət Əmirovun payına düşüb. Tarla ülfətdən başlayıb bu nəğmə sədalı ömür. Atası Məşədi Cəmil də tara üst tutmuşdu. Tarın kövrək, titrək səsi ilə bildirirdi bu doğma torpağa məhəbbətini. Fikrət Əmirov böyüdükcə, tarın imkanları da böyüyürdü. Onun pıçıldadığı nəğmələri böyük orkestrlər gür səslə dünyaya yayırdı. O fəxrlə deyirdi, məni bəstəkar eləyən də elə bu Azərbaycan tarıdır. Fikrət Əmirov İngiltərə səfəri zamanı xarici həmkarlarının xahişi ilə tarı da özü ilə götürmüşdü. Tar Londonda, Cambridge Universitetində dinləyiciləri musiqi ilə sehirlədi. Müğənni Rəşid Behbudov. Çox uğurlu olub. Sevil operasındakı Balaş obrazı üzərindəki birgə işimizi yaxşı xatırlayıram. Moskvada keçirilən Azərbaycan mədəniyyəti 10 günlüyündə böyük teatrda paytaxt tamaşaçıları Sevil operasını necə böyük hərarətlə qarşıladıqları yadımdan çıxır. Vermərəm könlümü bir dilbərə bundan sonra. Olmaram mail o siminbərə bundan sonra. Azərbaycan qadınlarının mübarizələri ilə dolu həyat yolu Fikrət Əmirovun Sevil operasında dolğun ifadəsini tapmışdır. Həyatımı, həyatımı için gəldi. Üç ar oldu bu afətə. Əzimiz keyimi saldım zillətə. Əmirov sənəti milli olduğu qədər də ümumi başarıdır. Amerika dirijoru Leopold Stokowski bəstəkarımıza yazdığı məktubu bu sözlərlə tamamlayır. Biz Houston və Texasda simfonik muğamlarınızı ifa eləyərkən, dinləyicilər sizin musiqinizi sonsuz vəclə qarşıladılar.
Bizə böyük musiqi zövqü bəxş etdiyiniz üçün sizə təşəkkür edirik. Я с большим волнением вспоминаю встречи с секретом Амировым. Нас связывало с ним долголетнее творческое дружба. Геннадий Рождественский. Началась она тогда, когда в начале 60-х годов я впервые сыграл его симфонию для струнного оркестра «Памяти Низами». С тех пор это сочинение прочно вошло в мой репертуар. Я играл его во многих городах Советского Союза, а также за рубежом. Вспоминаю исполнение этой симфонии в Лондоне, на которое приехал сам автор. Трудно забыть ту теплую встречу, которую оказали Фикрету Амирову английские слушатели. Он многократно выходил на эстраду фестиваль-холла в Лондоне, отвечая на горячие овации публики. Везде, где мне доводилось дирижировать музыкой Фикрета Амирова, я чувствовал гордость за этого художника, представителя славного азербайджанского народа, так талантливо отразившего в своем творчестве весь дух своего народа. Fikret Amirov ister opera ve balet, ister simfonik muğam, operettalar, isterse de vokal eserlerini milli musiki sedalarıyla zenginleştirmiştir. Bu onun bir bestekar kimi yaratıcılık yönünün esas gayesine çevrilmiştir. Bestekarın ölmez eserleri yalnız milli bestekarlığımız için değil, şerq ülkeleri halklarının musiki inkişafında da əhəmiyyətli rol oynamışdır. İraq, İran, Misir, Türkiyə, Mərakeş və başqa ölkələrin mətbuatında Fikrət Əmirov yaradıcılığına verilən yüksək qiymət və minnətdarlıq hissi bunu bir daha təsdiq eləyir. Mən bir bulaq tanıyıram. Həyat bulağı, saf bulaq, təmiz bulaq, şur bulağı, sənətin billur bulağı. Bu bulaq böyük Fikrət Əmirov ilhamının sənət bulağıdır. Mən bir çınar tanıyıram. Şair Nəbi Xəzri. Torpağın qatlarına işləmiş uca əzəmətli bir çınar. Bu çınar Fikrət Əmirov sənətinin uca çınarıdır. Mən bir zirvə tanıyıram. O zirvə sənətin uca zirvəsi kimi dünyanın uzaq-uzaq qitələrindən əzəmətlə görünür. O zirvə bizim Azərbaycan musiqi sənətinin uca zirvəsidir ki, onun yaradıcısı Fikrət Əmirovdur. Çox şaxəli yaradıcılığına və ictimai fəaliyyətinə görə Fikrət Əmirov SSR xalq artisti, sosialist əməyi qəhrəmanı, Respublika Elmlər Akademiyasının müxbir üzvü kimi yüksək adlara layiq görülmüşdür. O həm də ölkəmizin Ali Məclisinə deputat seçilmişdir.